Gəncə cüdoçusu Turan Bayramov ötən ay Polşada beynəlxalq turnirin qalibi olduqdan sonra bu dəfə yeniyetmələrin Bakı birinciliyində fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Məşqçi Xan Əhməd Rızazadənin yetirməsi paytaxt yarışında 60 kg çəki dərəcəsində rəqib tanımayıb. Polşadakı yarışdan sonra ara vermədən Bakı birincində iştirak elədim. Bakı birinci demək olar ölkənin ən güclü region yarışıdır. Demək olar Azərbaycanda tutada mənim bu yaş qrupumda ən güclü rəqiblər elə Bakıdan olur. Bu da Bakı çempionatı idi. Bu yarışda mən 7 görüşləşdim. 7-sə demək olar ağır oldu. 6 görüşümü tam üstündə qalib gəldim. Finalda isə çox güclü idi rəqibim. Ondan başı Bakı Sivaska 3-dən xəbərdarlıq və Xansoki ilə onu qalib gələrək Bakı çempion oldum.